Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycan və Türkiyə Müdafiə Nazirliklərinin birgə illik planına əsasən hər iki ölkənin hərbi qulluqçularının iştirakı ilə əməliyyat taktiki tədbirləri başlanıb. Təlimlər Azərbaycan ordusunun hərbi birliklərinin cavabdehlik zonalarının müxtəlif istiqamətlərində yerləşən ümum qoşun poligonlarında keçirilir. Təlimlərin əsas məqsədi isə Azərbaycan və Türkiyə ordularının əməliyyat bölmələrinin qarşılıqlı fəaliyyətinin təkmilləşdirilməsi və döyüş qabiliyyətinin yüksəldilməsidir. Əməliyyat bölmə komandirlərinin hərbi qərar qəbul etmə, təşəbbüs göstərmə və idarə etmə bacarıqlarını inkişaf etdirməkdir. Təlimlər aprelin 9-unda başa çatacaq. Ötən gün Hesablama Palatasının hesabatında olduqca maraqlı nüansların üstü açılıb. Həmin nüanslardan biri də ölkədən çıxarılan 1,1 milyard manatın olmasıdır. Hesablama Palatasının hesabatında deyilir ki, ölkədən çıxarılan bu məbləğ gömrük rəsmiləşdirilməsi olmadan çıxarılıb. Auditlə əhatə olunan dövrdə 7 rezident bank tərəfindən ümumilikdə ölkə ərazisindən kənara müxbir hesaba göndəriş adı altında manat ekvivalenti 1,1 milyard manat dəyərində xarici valyuta vəsaitləri ixrac olunub. Bunlar əsasən ABŞ dolları və avro ilə olan pul banknotları olub. Hesabatda deyilir ki, pul vəsaitlərinin son təyinat ünvanı olan xaricdəki bankların müvafiq müxbir hesablarına mədaxilini nəzərdə tutan təsdiq edici sənədlər gömrük rəsmiləşdirilməsi prosesində mövcud olmayıb. Məsələyə münasibət bildirən deputat Vüqar Bayramov deyib ki, həmin əməliyyatların hansı banklar tərəfindən həyata keçirilməsi hesabata daxil edilməli idi. Ancaq Hesablama Palatası adları çəkməyib. Millət vəkili deyir ki, hesabatda bankların sayı göstərildiyinə görə onların adı da ictimailəşdirilməlidir. Məsələyə münasibət bildirən Mərkəzi Bank deyib ki, Hesablama Palatasının adiyyəti hesabatı 2020-ci ilin deyil, 2019-cu ilin nəticələrini əhatə edir və qeyd edilən faktlar hava nəqliyyatında Baş Gömrük İdarəsində aparılan yoxlamalar çərçivəsində gömrük inzibatçılığı sahəsindəki natamamlıqları əks etdirir. Yoxlanılan dövr ərzində Azərbaycan Respublikasında fəaliyyət göstərən kommersiya bankları tərəfindən ölkədən kənara təqribən 1,1 milyard manat ekvivalentində naqd xarici valyuta vəsaitlərinin çıxarılması isə rəsmi qaydada və qanunvericiliyin tələblərinə müvafiq olaraq həyata keçirilib. Bu əməliyyatlar normal bank fəaliyyəti praktikasına uyğun şəkildə bankların xarici banklardakı müxbir hesablarına mədaxil edilməsi məqsədini daşıyıb deyə Mərkəzi Bankdan bildiriblər. Bank tərəfindən verilən açıqlamada həmçinin bildirilib ki, ölkədən ixrac olunan naqd xarici valyutanın 90%-dən çoxunu Avropada olan vəsaitlər təşkil edib. Avropa Mərkəzi Bankının 500 avroluq əskinaslarının dövriyyədən çıxarılmasına dair adiyyəti qərarı ilə həmin nominaldan olan əskinasların kütləvi şəkildə dövriyyədən çıxarılaraq kommersiya banklarına təhvil verilməsi səbəbindən banklar həmin banknotları xarici bankdakı müxbir hesablarına mədaxil etmək məqsədi ilə ixrac ediblər. Çıxarılan vəsaitlərin digər hissəsi isə xarici banklarda hesablaşmalarda istifadə etmək, habelə gəlir əldə etmək üçün qeyri-rezident banklarda depozitə yerləşdirmək məqsədini daşıyıb. Mərkəzi Bankdan bildirilib ki, qeyd olunan əməliyyatlar həm bankların özlərinin rəsmi hesabatlarında, həm də Mərkəzi Banka təqdim edilən hesabatlarda. Tədiyyə balansı hesabatında müvafiq qaydada əks etdirilib və uçot aparılıb. Mərkəzi Bank daha sonra əlavə edib ki, bütün hallarda həmin vəsaitlər hər hansı bir müştərinin deyil, məhz bankların özlərinin vəsaitlərindən ibarət olub. Və həmin xarici valyutaların ölkədən çıxarılması və ya ölkəyə gətirilməsi rəsmi bank əməliyyatlarıdır və banklarda mövcud olan biznes proseslərlə və normativ hüquqi sənədlərlə tənzimlənir.
Rusiyada müflis elan edilmiş Palmali MMC şirkətinin Türkiyə ərazisində əmlakını axtarmaq üçün dedektivlər göndərilir. Virtual.org xəbər verir ki, bu haqda Rusiya Vahid Federal Reyestrinin saytında göstərilir. Dedektivlərin xidməti isə Palmali MMC-nin hərracda satılan əmlakından daxil olan vəsaitlər hesabına ödəniləcək və hər bir hüquqi yaxud fiziki şəxs bu xidmətə görə ayda 4000 dollardan çox olmayan haqq alacaq. Dedektivlər Palmali Holding Company şirkətinin sahibi Mübariz Mənsimovun 19 şirkətinə məxsus əmlakı axtarıb tapmalıdır. Rostovda fəaliyyət göstərmiş Palmali MMC bu şirkətin törəməsidir və 2018-ci ildə Sberbank'ın iddiası əsasında müflis elan edilib. Şirkətin Rusiya ərazisindəki əmlakı, o cümlədən tankerləri borca görə müsaitir olunub. Palmali MMC Rusiya ərazisindəki çaylarda tankerlə neft və digər maye yüklərin daşınmasını həyata keçirirdi. Xatırladaq ki, Mübariz Mənsimov Türkiyədə FETÖ ittihamı ilə həbs edilmişdi. Bu yaxınlarda məhkəmə onu irəli sürülən ittihamlar üzrə qismən təqsirli bilib və barəsində həbs cəzası kəsib. Cəza ev dustaqlığı ilə əvəzlənib və Mübariz Mənsimov həbsxanadan buraxılıb. Onun şirkəti isə müflis durumundadır. Gəmiləri müxtəlif limanlarda, həbslərdədir və gəmiçiləri uzun müddətdir ki, maaş ala bilmir. Ermənistan baş naziri Nikol Paşinyan Rusiya prezidenti ilə görüşdə əsirlərin qaytarılması üzrə daha intensiv iş həyata keçirilməsi barədə razılıq əldə edib. Armeniya presinin məlumatına görə bu barədə Paşinyan Moskvada Erməni Hüquqşünaslar Assosiasiyasının onlarla üzvü ilə görüşündə bildirib. Görüşdə əsirlərin qaytarılması haqda suala cavabda baş nazir 2020-ci il 9 noyabr tarixli üç tərəfli bəyanatın hərbi əsirlərin, girovların və digər saxlanılan şəxslərin və həlak olanların cəsədlərinin dəyişdirilməsini nəzərdə tutan 8-ci bəndinin tam yerinə yetirilməsi zəruriyyətini qeyd edib. Paşinyan bildirib ki, əsirlərin qaytarılmasının təmin edilməsi məsələsində Rusiya prezidenti Vladimir Putinlə tam qarşılıqlı anlaşma mövcuddur və bu mənada razılaşmanın tam yerinə yetirilməsi ilə bağlı mövqeyləri üst-üstə düşür. Nikol Paşinyanın sözlərinə görə, prezident Vladimir Putin ilə əsirlərin qaytarılması üzrə daha intensiv iş aparılması barədə razılıq əldə olunub. Ermənistan keçmiş prezidenti Robert Koçaryan Nikol Paşinyanı məhkəməyə verib. Bu barədə məlumatı Ermənistanın məhkəmə sistemi yayıb. Belə ki, Robert Koçaryan ona qarşı başlamış və sonradan ləğv edilmiş cinayət işi ilə bağlı iddia irəli sürüb. Keçmiş prezident ona deyən mənəvi ziyanın ödənilməsini tələb edir. Ukraynanın şərqində vəziyyət gərgin olaraq qalır. Bununla əlaqədar prezident Vladimir Zelenski Donbasa gedib. O, cəbhə bölgəsində olan mövqeyləri ziyarət edəcək. Düşmən atəş nəticəsində Ukrayna hərbiçilərinin öldürüldüyü və yaralandığı ön mövqeylərə də baş çəkəcəyi gözlənilir. Xatırladaq ki, Ukrayna Müdafiə Nazirliyi separatçıların atəşkəsi pozması nəticəsində iki Ukraynalı hərbiçinin həlak olduğu barədə açıqlama yaymışdı. Bu arada Rusiya Xəzər donanmasını Ukrayna sahillərinə göndərir. Məlumata görə artıq Cənub hərbi dairəsinin Xəzər donanmasının ondan çox desant və artilleriya gəmilərinin Xəzər dənizindən Qara dənizinə keçidi başlanıb. Xatırladaq ki, son günlər Rusiya Ukrayna sərhədlərində iri miqyaslı hərbi cəmləşmə həyata keçirir. O cümlədən Qara dəniz donanmasını gücləndirir. Qırım əlavə qoşun bölmələri desantçılar göndərir. Rusiyanın bu hərəkətləri Qərb ölkələrinin narahatçılığına səbəb olub. Onlar düşünürlər ki, Moskva Donbasda vəziyyəti gərginləşdirərək Ukraynada iri miqyaslı müdaxiləyə hazırlaşır. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.